بسم الله الواحد الأحد الذي فرض الصمد وهو لم يلد ولم يولد ولم يكن له كفوا أحد والصلاة والسلام على رسولنا وحبيبنا وحبيب إله العالمين الذي سمي في السماء بأحمد وفي الأراضين بأبي القاسم المصطفى محمد صلى الله عليه وسلم وعلى أهل بيته الأطيبين الأطهرين الأمجدين الأشرفين واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى يوم الدين. أما بعد، عباد الله، أوصيكم ونفسي بتقوى الله وإدامة التفكر ونظم أمركم. بسم الله الرحمن الرحيم. إذا جاء نصر الله والفتح ورأيت الناس يدخلون في دين الله أفواجا فسبح بحمد ربك واستغفره إنه كان توابا صدق الله العلي العظيم. الله بندلري evvel özümü, sonra siz azizleri, ilahi takvaya, ilahi nizam-ı intizama, Allah beğenen düşünceye sahip olup, Allah beğenen şekilde amel etmeye davet ve vesiyet ederim. Allah bizi takvalı bendelerden karar versin inşallah. Bilirsiniz, Rabiül Evvel ayının 17'si, hicretin 1444. ilidir artık. Bugün büyük bayram günüdür. Allah Resulü sallallahu aleyhi ve, sellemin ve onun aziz balası İmamet semasının 6. parlak güneşi İmam Cafer'ün Sadık aleyhisselamın mevlud günleridir. Başta İmam-ı Zaman aleyhisselam olmaqla bütün Ehl-i Beyt severleri ve onların timsalında siz azizleri bugün münasibetiyle tebrik ederim. Bayramımız mübarek olsun inşallah. Peygamberimizin mevlud tarihin neçə illər danışılıb, oxuyubsuz, eşidibsiz müasir dövrdə hamı oxuyur. Mən bugün Peyğəmbər sallallahu aleyhi ve sellemin şəxsiyyətindən biraz söhbət açaram və belə bir sualla söhbətə başlayaram ki, 23 il o qədər də bir böyük vaxt zaman deyil. Peyğəmbərimizin 63 il ömrünün 23 il peyğəmbərliyi dövrünü hat eləyir. 23 ildə bu peyğəmbər, bu bərəkət nədən oldu? 23 ilə dünyanı az qaldı qanadlarının altına ala Hazreti Resulullahın o mübarək yolu və inşallah bir gündə Allah vəd verib bu dalğa dünyanı bürüyəcək inşallah və dünyaya Allah Resulunun gətirdiyi İslam hakim olacaq inşallah. Amma bunun kökü nədədir? Niyə belə oldu görəsən? Peygamber sallallahu aleyhi ve sellemdə hansı xislətlər bu bərəkəti gətirdi? Bu istəyirəm axı o bir dəfə bunu əlavə deyirəm, qeydiyyatında yox idi. Peyğəmbərimiz bir gün danışırdı və öz danışdığın əli ilə də işarə eləyirdi, əli ilə də göstərirdi. Cəmaat peyğəmbərin ağzına yox, əlinə baxırdı. Allah Rəsulu buyurdu, görürsüz sözümə yox, o etdiyim hərəkətə baxırsınız. Burada bir dənə incə nöqtə var. İnsanın adətən öndə olan insanın danışdıqlarına yox, nəyinə? Hərəkətlərinə baxırlar. Allah Rəsulun arxasında Allah dayanıb öz yerində. Bu din Allah dinidir öz yerində. Amma o təyin olunan Allah Rəsulu sözdən çox elə bir xislətlərin sahibi oldu ki, onun bərəkətindən dünyada dizə gəldilər qüdrət sahibləri, iman gətirdilər. Nələr əvəz oldu deyəcəm. Hira mağarasından Peyğəmbərimiz gəlib Peyğəmbərliyin elan edən kimi ona elə təzyiqlər başladı, elə müharibələrlə qarşılaşdı Peyğəmbər. Onu öldürmək istəyənlər başlayanda 20 ildən sonra artıq başqa bir mühit yaranmışdı. Peyğəmbərin yolunda o 20 il qabaq peyğəmbəri öldürmək istəyənlər 20 il sonra peyğəmbərin yolunda canlarından keçirdilər. 20 il müddətində Allah Rəsulu elə bir iş gördü. Dünən onu öldürmək istəyənlər bu gün canın rahat verirdi peyğəmbərin yolunda.
Peygamberlə düşmənçilik eləyənlər, Peygamberimiz sonuncu dəfə mənbərə çıxıb cemaatla vidalaşmaq istəyəndə artıq həmin cəmiyyət deyildi. O Peygamberimiz ilk başlayandakı ilə sonda vidalaşandakı cəmiyyət tam fərqli bir cəmiyyət idi. Necə? Elə cəmiyyət tərbiyə eləmişdi ki, Peygamber. Əhzab surəsinin 23-cü ayəsində Allah təbarək və təala buyurur: "Minəl müminin ricalun sadəqu ma ahadullah aleyhi fe minhum men qada nahba ve minhum men yentezir ve ma beddelu tebdila." Peygamber bu ayəni şəhidlərin başı üstündə oxuyurdu. Möminlərdən elə kişilər vardı ki, Allahla etdiyi əhdləri təsdiq elədilər, əhdlərinə vəfa elədilər. Onların bəziləri nəzirlərinə əməl edilər, canlarından keçdilər, bəziləri də gözləyirlər canından keçməyə və öz yollarında qəti dəyişiklik eləmədilər. Elə şəxslər tərbiyə elədi Peyğəmbər cəmiyyətə təhvil verdi ki, onlar bu günləri, onların ömürləri bizim üçün tərbiyəçi ömrüdür. O kişilər özləri tərbiyəçiyə çevrildilər. Məsələn, Əbazər, Əmmar, Miqdad, Səlman və s. Peyğəmbər səhabələri, imamlar ki, Allah təyin edir. Səhabələr Peyğəmbər tərbiyəsini görmüş, kişilər cəmiyyətdə özləri bir tərbiyəçiyə çevrildilər. Bütün sahələr Peyğəmbərin gəlişi ilə əvəz oldu. İqtisadiyyat, bir Qur'an gətirdi, xums, zəkat, borc, ehsan, sədəqə, elə nizamladı iqtisadiyyatı, əgər bu cür əməl eləsək, Peyğəmbərimiz buyurur, əgər Qur'an əməl olunsa, mənim ümmətim arasında acılıq olmaz. Acılıq varsa demək Qur'an yaşanmır, Qur'an əməl olunmur. Əxlaqı cəhətdən, ata öz qızını öldürürdü, diri-diri bastırırdı. İnsanlar, süfrə mədəniyyəti yoxdur, kərtənkələ çəyirkə tutub yeyirdilər. Gölməçələr yağış suyundan yığılıb iylənmiş suları ağızlarını söykəyib içirdilər. Həzrət Rəsulullah bir əxlaq gətirdi, diş fırçalamağın qaydasına qədər, su içməyin qaydasına qədər, oturuşuna qədər, hər nəyə qədər Allah Rəsulu insanın azadlığına qədər quldarlıq quruluşuna təkan verdi, Allah Rəsulu dəyişdi. Siyasi cəhətdən hər tərəf müharibələrlə doluydu, Peyğəmbərimiz müharibələrə son qoydu. Və əqidəvi cəhətdən cəmaat öz əlində taxta daş düzəldib heykəl ona ibadət edirlər. Bütün sahələri Allah Rəsulunun gəlişi dəyişdi. Və Qur'an-ı Kerim Ənfal surəsi 63-cü ayə. Bu ayələri deyirəm inşallah zehnimizdə qalsın, bir baxaq və üstündə düşünək. Ənfal surəsi 63-cü ayədə Allah Teala buyurur, yəni bu dediyim 23 il müddətinə dünyanın bütün pulların xərcləyəsən bunu, qızılların xərcləyəsən bunu əldə eləmək olmaz. Allah bunu Quran-ı Kerimdə Ənfal 63-də buyurur. Buyurur, vəl əlləfə beynə qulubihim, ləv ənfəqtə ma fil ərdi cəmi'a, ma əlləftə beynə qulubihim, və lakinnəllaha əlləfə beynəhum innəhu əzizun həkim. Mütəala Allah buyurur, bir də ayənin yerində deyirəm, Ənfal 63. Buyurur ki, Allah o qəlbləri topladı bir yerə. Biz burada bir qohumçuluq əlaqəmiz yoxdur ki, qəlbi və əqidəvi cəhətdən bir şəxsə, bir tohidə, bir Allah ibadət edir, bir peyğəmbəri, bir imamı, daha doğrusu imaməti qəbul edəyimizə görə bir yer deyil. Allah buyurur, qəlbləri Allah topladı bir yerə. Ya peyğəmbər, əgər dünyada nə var? Mafil ərd, nə var? Hər şeyin xərcləyərdin. Amma o qəlbləri bir yerə toplamaq olmazdı. Yəni, bu xərclə deyil, pulla deyil. Amma Allah o qəlbləri topladı bir yerə, o əzizdir, izzət sahibidir və həkimdir. Allah Rəsulun göndərməklə, Əli İslam Nəhzüvələdə buyurur, bir sıra qəlbləri bir yerə topladı, bir sıra insanlar arasında ayrılıq saldı. Əbu Cəhl, Əbu Ləhəb Peyğəmbərin əmsi idi, Peyğəmbərdən ayrı düşdülər. Bəli, Peyğəmbərdə olan bu xislətlər cəmiyyəti dəyişdi. Elə dəyişdi ki, Peyğəmbərin bir zaman düşmənləri olan adamlar, bir zaman Peyğəmbər dəstəmaz alanda oğucların tuturdular ki, Peyğəmbərin dəstəmazının suyundan bir damcı götürüb təbərrük eləsinlər. Allah Rəsulu minada başın qıxdıranda bir saçının tükün tək pətək götürürlər, təbərrük eləsinlər. Bir zaman Peyğəmbərlə düşmənçilik edən adamlardır bunlar. Amma sualım bundan ibarət. Bugün bayram hədiyəsi olaraq
hansı xislətlər? Bizim Peyğəmbərimizin xislətləri çoxdur ki, Allah tərifini. Mən 4-5 dənə yazmışam, bugün bizə fayda verən. Hansı xislətlər? Birincisi, Peyğəmbərimiz dəlillə və bürhanla gəldi. Dəlilsiz gəlmədi. Yusuf surəsinin 108-ci ayəsində Allah Teala buyurur. Qul hadihi səbili ədu iləllahi ələ bəsirətin. Ya Peyğəmbər, deyil. Bu mənim yolumdur. Mən sizi çağıram Allaha tərəf bəsirətlə. Kör-körana yox. Dəlillə, sübutla, belə göz açıqlığıyla. Birinci Peyğəmbərimizin bu bərəkət, bu işinin, bu xəttinin, bu təbliğatının, bu dəvətinin bərəkət tapmasının birinci səbəbi Peyğəmbərimiz dəlillə və sübutla gəldi, məntiqlə gəldi. Allah Teala kafirdən də dəlil istəyir. Musa Peyğəmbəri göndərəndə Firavunun üstünə buyurur, qol hatu burhanakum, Quran ayəsidir, de, dəlillərizi gətirin. Siz demirsiniz Firavundur Allah, dəlil gətirin. Mən də dəlil gətirəcəm, əvvəl dəlillərizi gətirin. Quran elmə, dəlilə, məntiqə dəyər verir. Peyğəmbərimiz, bir dənə nöqtən deyim bu sözümün əsasında, Peyğəmbərimizin oğlu İbrahim dünyasını dəyişmişdi. Dünyasını dəyişəndə günəş tutuldu, göy qaraldı, aləm oldu zülmət. Cəmaat o imansızlar da gəldilər Peyğəmbərin qapısına ki, sənin oğlun dünyasını dəyişib ona görə belə oldu. Müsəlmanlar səs saldı ki, Peyğəmbərin oğlu ölüb, ona görə göy də qara bağlayıb. Gəldilər Peyğəmbərin qapısına, Peyğəmbər eləyə bilərdi, oradan istifadə eləyərdi. Deyərdi, hə, mənim oğluma görə belə olub. O iman gətirməyənlər də bir dəstə dönərdilər, minlərlə insan iman gətirərdi. Peyğəmbərimiz çıxdı, dayanın. İnne şansa vəl qamara la yənxəsifan bi məuti ahadin. Günəş və ay bir nəfərin ölümü ilə tutulmaz. Bu təbiət hadisəsidir. Eləyə bilərdi istifadə eləsin. Amma bu saxtakar adamların işidir. Peyğəmbər dəlillə istəyir, gəlsin. Amma dəlillə gəlsin, gələndə gəlib möhkəm dayansın. Sabah kiməsə nəyəsə görə gələn, kiməsə nəyəsə görə dindən gedər. Şeybu Əbu Talib dərəsindən, mühasirədən çıxandan sonra, həc vaxtı idi, yəni ildə Zilhiccədə o bütpərəstlər də yığılırdılar Kəbənin başına. Gəldi Kəbənin yanına, bir nəfər yaxınlaşdı Peyğəmbərə. Dedi, ya Peyğəmbər, mən Bəni Amir tayfasının böyüyəm və ehtiyacın da var sənin, ya Peyğəmbər, dəstəyə, köməyə ehtiyacın. Mənim tayfam böyük tayfadır, əli silahlı, mən sənə çıxıb iman gətirirəm, tayfamı da gətirirəm, iman gətirirlər, sənə böyük bir dəstə də təqdim edirəm əli silahlı, amma bir şərtim var. Çıxırsan cəmaatin içində elan edirsən ki, səndən sonra vəsim mən olacam, yerində mən olacam. Elə bilirdi dünya vəsvədə. Peyğəmbər buyurdu, Xuda hafiz və mənim vəsim və Allahın vəlisin seçmək mənni deyil. O Allahın ixtiyarındadır. Şərtlə, mən istəyirəm dəlillə gələsən, məntiqlə gələsən dinə və ixtiyarımda deyil. Əfzalikum İmam-ı Sadiq ağa buyurur, əksarukum mərifətən. Sizin ən fəzilətiniz mərifəti çox olandır. Necə deyərlər? Bilgisi, ondan sonra məlumatı çox olan ən əfzəldir. Agahlıq, mərifət, bəsirət Peyğəmbər sallallahu aleyhi ve sellemin hədəfində ana xəttidir. Səffan adında bir şəxs gəldi, ya Rasulə, mənə bir ay möhlət ver, qoy düşünüm gəlim. Allah Rasulü buyurdu, sənə 4 ay möhlət verirəm, get düşün gəl, başa düş gəl. Peyğəmbər sallallahu aleyhi ve sellemin ikinci, birincisi nə oldu? Dəlillə, sübutla gəldi. Sonda soruşacağım, bayram günüdür. Bir bu, ikincisi, Peyğəmbər sallallahu aleyhi ve sellemin gətirdiyi dinin möhkəm olmasının səbəbi və bu bərəkətin səbəbi öz hədəfi üçün Peyğəmbər ürək yandırdı. Elə belə yanaşmadı. Canın təhlükə atdı. Elə can yandırdı ki, Allahın ona yazığı gəldi. Peyğəmbər ayə göndərdi. Taha surəsi. Ma anzalna aleykel Qur'an litəşqa. Ya Peyğəmbər, biz sənə bu Qur'anı göndərmədik, özü çətinliyə salasan, məşəqqətə salasan. İbadətdə Peyğəmbər
O kadar oruç tutardı, karnını taş bağlayardı, az kalardı günlerine. Vüsal orucu tutardı, sutkalık oruç. O kadar namaz kılardı, ayakları verem eliyordu, şişerdi. Allah Resulü o kadar can yandırdı. Taif'e iki defa gidip o kadar ayaklarına taş vurdular, ayakları para para olmuştu. Gücüne muhasırdan çıktı. Taş başına gitmişti birinci defa Taif'e. Uhud muharebesinde başı yarılıb, dişi sınıb, əmisinin ciyərini çıxardıb çeyniyiblər. Qayıdıblar Həmzənin başı üstə oturublar. Birdən kəşfiyyatçı xəbər gətirdi ki, Əbu Sufyan qoşunu çəkilmişdi. Xəbər cəmaat yaralanıb, xəbər gətirdilər Peyğəmbərə ki, Ya Rasulullah, Əbu Sufyan qoşunu qayıdır. Peyğəmbərimiz buyurdu, İndi oturaq, bunların başı üstə ağlayaq və düşmən gəlsin, bizi də qırsın, yoxsa döyüşürsünüz. Dedilər, nə deyirsən ya Rasulullah? Durdu ayağa, alnını bağlatdır, dedi, hazır olun, döyüş vəziyyəti alın. O vəziyyətdə qalxdı, Əbu Sufyanın kəşfiyyatçısı qayıtdı ki, onların iradəsi sınmayıb, onlar təzədən hazırlaşıblar bizlə döyüşə. Onlarla döyüşmək olmaz, qayıtdılar, getdilər. Bu cür ürək yandırdı Allah Rasulu sallallahu aleyhi ve sellem. Həmin döyüşdə Uhud müharibəsində Allah Resulü o vəziyyəti yaradandan sonra ayə gəldi. Ali İmran surəsi 172-ci ayə. Əlləzina istecabullah və rəsul min istecabu lillahi və rəsul min ba'di ma asabahumul qarh. Lillazina ahsanu minhum vattaqu ajran azrun azim. Uhud döyüşündə yaralandıqdan sonra Allah və onun peyğəmbərinin çağırışını qəbul etmiş şəxslər Onların yaxşılıq edib təqvalı olanları üçün böyük mükafat var. Allah dedi siz üçün böyük mükafat var. Can yandırdılar. Təbuk müharibəsi. Rumla həmsərhəddi. Mədinədən 700 kilometr aralıdır. 700 kilometri biz avtobusla getsək çox narahat oluruq. Əşi avtobusla getmək olmaz. Atla, dəviylə, yayın isti günündə Ərəbistan səhrasında 700 kilometr yolu qoşunu götürdü Peyğəmbərimiz. Əli Əleyhisselamı Mədinədə qoydu. Eşitdi ki, Təbuk hissəsindən, Ərəbistan Təbuk şəhəridir. İndi oradan Rum qoşunu hazırlaşıb hücum eləsin Peyğəmbərə. Peyğəmbərimiz dedi, biz hücum eləməyəcəyik. Gedəcəyik onların sərhəddində müdafiədə dayanacaq. Gəldi 700 kilometri dəvə ilə, atla, O yolu Peyğəmbər gəldi, qoşunun götürdü, gəldi. Gəldi həmin sərhəddə. Rum şahı gördü ki, bunlar ki, bu cür 700 kilometri gəliblər bura döyüşə hazırdı. Ehtiyat elədi döyüşməyə və müqavilə bağladı. Bunu can yandırmaq, buna deyirlər, oturardı Mədinədə gözləyirdi. 700 kilometri Allah dininin sərhədlərini qorumaq üçün Allah Rəsulu gedir. Və gələndə də terror hazırladılar, Peyğəmbərin dəvəsini uçurtmaq planlaşdırdılar. Onlara qayıtmıram. Bu iradənin qarşısında dünya aciz qaldı. Üçüncüsü, üçüncü Peyğəmbərimiz sallallahu aleyhi ve sellem qəti olmağı. Sözündə, əvvəldə təbliğatında Peyğəmbərə elə şeylər boyun aldılar. Dedilər, ya Peyğəmbər, sən bu Peyğəmbərdən əl çək, Ərəbin ən yaxşı qızları ilə səni evləndiririk. Qırmızı tüklü dəvələri qoyuruq sənin ixtiyarında. Nə qədər pul qızıl istəyirsən sənin ixtiyarında. İmarətlər sənin ixtiyarında. Həzrət buyurdu, bunlar azdır. Günəşi sağ əlimə, ayı sol əlimə verəsiz, mən tutduğum yoldan dönmərəm. Bir dəfə məsciddə gördü, adamın bir qətiyyəti olar, əzlərim. Mömin isə bunları sayıram özümüzə, adam tutduğu yolda qətiyyətli olar. Sürüşkən olmaz. Deyir, Allah bizi sabit qədəm elə imanda. Adam belə günə baxan kimi olmaz, nə əşi bir namazı da qılım, orucu da tutum, ayanda bir günahda gələndə... Baxın, Peyğəmbər qətiyyəti bunu bizə öyrədir. Nə mənada? Bir dəfə girdi məscidə Allah Rasulu, gördü bir nəfər özün sütuna bağlayıb, namaz qılır. Belindən bağlayıb namaz qılır. Həzrət buyurdu, niyə bilirsin? Dedi, ya Rasulullah, ayaq üstə dura bilmirəm. Ona görə, Həzrət buyurdu, inni bu'istu bi şəriəti səhlə. Mən gəlmişəm asan şəriətlə, niyə özü çətinliyə salırsan? Ayaq üstə duramırsan, otur, qıl. Bu şeylərdə güzəşt var. Leysə aləl məridi haracun. Xəstiyə bu vacib deyil ki, bu çətinlik lazım deyil. Quran ayəsi var. La yükəllifullahu nəfsən illa vüs'aha. Allah heç kimi öz bacarmadığından artığın yükləməz. Bəli. Bu qədər güzəşt eləyən Peyğəmbər, bu qədər sadə din gətirən Peyğəmbər, amma
öz əqidəvi məsələlərində o qədər qətiyyətli idi. Səqif qəbiləsi gəldilər bir gün, dedilər, ya Peyğəmbər, biz sənə iman gətiririk, amma bu namazı günaşır elə, gündəli eləmə. Bir gün namaz qılaq, bir gün qılmayaq. Və yaxud da bu namazı götür, bir dənə çətinliyimiz bu namazdır. Bu Səqif qəbiləsindən indi adam çoxdur, namaz qılmayan müsəlman deyəsən onlardandır. Deyir, namazı götür biz gələk dinə. Allah Rasulü buyurdu ki, La xeyrə fi dinin, la salatə fi. O dində ki, namaz yoxdursa, o dində xeyir yoxdur. Mən müsəlmanam, əlhamdülillah, namaz yoxdursa, sən öz dinindən xeyir aparmırsın. Əlin çıxıb öz dininin o bərəkətindən xeyirin. Allah Rasulü buyurur, namazsız dində xeyir yoxdur. Gəldilər ki, bir il sən bizim bütlərə pərəstiş elə. Bir il biz sənin Allaha pərəstiş elə. Allah da Allah kafirin surəsi bu. Ləkum dinikum vəliyədiniz. Sizin dininiz sizin üçün, mənim dinim mənim üçün. Gedin işinizə, mən əqidəmdən dönüm. Subhanallah. Bəli, amma asanlıq var, amma əqidədə, əsildə, kökdə güzəş yoxdur. Bəni Qeynəqa tayfəsin Peyğəmbərimiz bir dənə müsəlman qadının çadrasın başından çəkdilə atdılar yerə, Bəni Qeynəqa tayfəsin, Yahudi tayfəsi Mədinədən qovdu, çıxartdı Allah Rəsulü. Qətiyyətlə, qətiyyət. Xeybəri fəth edənə qədər geriyə çəkilmədi. Bədirdə Əbu İzzə adında bir dənə Məkkə müşrikin tutdu. İlk Bədir, ilk İslamın müharibəsidir. Əbu İzzə adında bir nəfər müşriki tutdu, əsir oldu. Gətdilər Peyğəmbərin huzuruna əsirləri. Peyğəmbərimiz əsirlərin hamısını hazırladı. Bu çox yalvardı. Dedi arasında xanım var, uşaq var, mənim ballarımı yəsiz qoyma, məni öldürmə, bura. Həzrət buyurdu, buraxıram səni. Amma bu şərtlə ki, biz bir yola girmişik, bundan sonra müharibələr olacaq, çəkişmələr olacaq. Bundan sonra heç bir müharibədə sən məni qarşımda görmə. İman gətirmişsən, özün bil. Amma heç bir müharibədə müşriklərə kömək eləmirsən və mənlə döyüşlərə gəlmirsən. Birinci müharibə Bədir müharibəsidir, ikinci müharibə Uhud müharibəsində. Uhud müharibəsində bütün malın, dövlətin verdi Əbu Süfyana, dedi, mən də gedirəm onunla döyüşə. Elə bilirdi, Peyğəmbər məğlub olacaq. Uhud müharibəsində gəldi bu Əbu İzzə, yenə də əsir düşdü Peyğəmbərin əlinə. Gəldi düşdü Peyğəmbərin ayaqlarına. Ya Rasulallah, məni bağışla. Həzrət vurdu, o bir dəfə idi. La yu'l-mu'minu la yuldaqu min cohrin mərrətin. İmanlı adam, əqidəli adam bir deşikdən iki dəfə keçməz. O səhv bir dəfə idi. Vurun boynunu, qətiyyətlə. Bir dəfə bağışladım, qurtardı. Peyğəmbərin qətiyyəti bu dini gətirdi, bu yerə çıxartdı. O rəhmətlə, amma özü Quran buyurur, rəhmətül lil aləmin. İnsanlara yox, aləmlərə rəhmətli Peyğəmbər. Amma o rəhmətlə bahəm qətiyyəti vardı Peyğəmbər. Dördüncüsü, Peyğəmbər sallallahu aleyhi ve sellemin bərəkətli vücudunun əsəri buna görə idi. İnnəkə lə'lə xulqin ədim. Qələm surəsində Allah təala buyurur, ya Peyğəmbər, sən əzəmətli əxlaq sahibisin. Daxili aləmin böyükdür, əxlaq. Allah təala tərif eləyir Peyğəmbərin əxlaqını. Mən bir dənə Quran-ı Kərimdə bir surə Peyğəmbərimizin adına gəlib. Muhammed sallallahu aleyhi və aleyhi və sallam. Bir surədə Həzrəti Löqmanın adına gəlib. İstəyirəm Löqmandan bir misal çəkəm ki, yəni birdən biri deyər ki, mən Peyğəmbər yolun gedəmərəm. Əgər Peyğəmbər ola bilmərik. Amma Peyğəmbərin yolu ilə gedə bilərik. Çünki Allah Quran-ı Kərimdə buyurur, Peyğəmbərdə sizin üçün ülgü qoymuşam, meyar qoymuşam. Peyğəmbər deyil, hikmət sahibidir. Amma Löqmandan bir qısa bir hadisəni ərz eləyirəm inşallah sözümə qüvvət olsun. Həzrəti Loğman özü əvvəl bir qara qul olub, bir kişinin qulu olub. O qədər əxlaq göstərib ki, onun ağası bunu süfrəyə oturmayıb. Bir gün ağası yemiş almışdı, dedi Loğman, mən yemək istəmirəm, gəl öz əlimlə bu yemişi sənə yedirdim. Gətirdi yemişi dilimləyir, verir Loğman da bal kimi yeyir. Axırda gördü, Loğman belə bal kimi yiyir, bu axıra qalan dilimdən biraz kəsdi özü qoydu ağzına, gördü o qədər acıdı, özün güclə çatdırdı, ağzından çıxartdı, atdı kənara. Dedi, Loğman bu zəhər kimidir, bunu niyə bəs yeyirsən belə bal kimi, mənə də təmas aldın. Dedi, o acılığı ilk tikədə hiss elədim, yadıma saldım, bir ömür sən mənə şirin tikə veribsən.
İndi bir dəfə acı verirsən, mən onu yadıma saldım o şirin tikələri, o mənə şirin gəldi. Sən mənim sahibimsən, bir ömür mənə şirin yedilibsən, bir dəfə acını sənin əlindən niyə dadadada yemin? İnsan ömründə bərəkətə baxın. Allahın verdiyi nemətləri qoyursan ömründə bir tərəfə, bir dəfə xırda bir acılıq gəlir həyatıya, ay nankor bəndə, özümə deyirəm. Nə qədər adama şikayət edirəm, iş yox deyir. Əşi iş deyirəm də bir şey yox. Vəziyyət xarab. Nə qədər şikayət edirsən. Alver də yox deyir. Əşi o qədər şikayət edirsən. Vəziyyət necədir? Qaş qabaq əlindən yer yox. Nə qədər biz Allahdan şikayət edirik. Yaqub peyğəmbər bir dənə kənanlı kişiyə vəziyyət haqqında danışdı. Qocalmışam, sax, belim bükülüb, gözlərim kör olub. Allah Cəbrail göndərir. Yaqub, məndən kimə şikayət edirsən? Kimə şikayət edirsən? Əyyub peyğəmbərin gözləri kör olmuşdu. Əlindən oğlanları, övladları, var dövləti hamısı getmişdi. Arvad yaxınlaşdı, dedi, kişi bir ail, sən elə bil peyğəmbərsən. Dedi, nə olsun? Dedi, bir dəfə əliyi qaldırsan, Allah düzəldəcək vəziyyət. Dedi, arvad, sus, 70 il mənə nazı nimət verib, hələ onun şükrün yerini yetirməmişəm. Qoy 70 ildə bəla, çəkim sonra üzüm gəlsin deməyə. Hələ bərabərləşməyib ki, şirinli ilə bu acılıq. Nə tez Allahdan adam küsür. Allah Rəsulunun, Allah Təbarək və Teala onun ömründə o qədər də, üzr istəyirəm, acı xatirələr qoyub, bizim üçün ki, biz Allah Rəsuluna baxıb, Allaha bəndəçilik eləyək inşallah. Peyğəmbərin əxlaqında bir dəfə şikayət yoxdur. Bəli, Qur'an-ı Kerim Allah Teala buyurur, اَذَا مَسَّهُ اِنَّ الْاِنْسَانَ خُلِقَ ayənin sonu belə deyir. اِذَا مَسَّهُ الشَّرُّ جَزُعَ İnsan elə ki ona zərər toxundu, başlayır cəzəfəzə eləməyə. Elə ki ona xeyir yetişdi, mənu olur. Yəni, başqasına vermir, xəsil edir. Elə ki şər toxundu, bir zərər oldu, başlayır cəzə eləməyə, şikayət eləməyə. Beşincisi, Allah Rəsulunun bu bərəkətli xəttinin əsasında dayanan məsələ səbirdir. Nəyə səbr elə? Qur'an-ı Kerim buyurur. Vəsbir ələ ma yəqulun. Ya Peyğəmbər, sənə deyilən o təhqirlərə, o toğinlərə səbr elə. Vəsbir li hükmü rəbbik. Allahın hökmlərinə səbr elə. Allah deyir, sübh namazında dur ayağa. O yuxsuzluğa o vaxt səbr elə. Vəsbir ələ ma əsabəkə minəl ümur. Allahın sənə yetişmiş bütün əmirlərinə səbr elə. Vəsbir nəfsəkə məəllədinə yəd'una rəbbəhum. Allah Teala buyurur, yoxsullarla oturub durmağa səbr elə, ya Peyğəmbər, varlılar dəvət edir, sən gəl bizlə otur. Allah Rəsuluna Allah əmr elə, yoxsullarla oturub durmağa səbr elə. Bu Peyğəmbərin bəs 5 dənə xislətin saydım ki, Allah onu da bizə ruziyyət ailəsin. Bəs bu əzəmətli Peyğəmbərin Allah heç bir neymətində deməyib ki, mən sizə minnət qoyuram. Bir dənə peyğəmbər adlı neməti göndərəndə buyurur: "Laqad mennallahu alal mu'minina iz ba'atha fihim rasulan." Sizə peyğəmbər möminlərə peyğəmbər göndərməklə üstünüzə böyük minnət haqq qoymuşam. Zülmətdən nura çıxardıb Allah Rəsulu bu gün namazda məsciddə oturmuşuq. Bu peyğəmbərin bərəkətindən. Bunun qarşısında bir dənə vəzifəmiz var. Bir dənə. Nə etməkdir? Hücurat surəsinin ilk ayəsini oxuyarsınız. Ya eyyuhallazina amanu la tuqaddimu bayna yadayillahi wa rasulih wattaqullaha innallaha samiun alim. Ey Allah'a iman getirenler, Allah'dan ve peygamberden öne keçməyin heç sahədə. Məsələ çəkişdi, məncə səncə demə. Əşi belə yaxşıdır. Məsələ çəkişəndə denən görüm Allah və Peyğəmbər. Allah nə buyurub? Peyğəmbər burada olsaydı neyini yərdi? Oğlum üçün toy eləyirəm. Peyğəmbər burada olsaydı neyini yərdim? Peyğəmbər yanımda olsaydı neyini yərdim? Ondan sonra bir məclis qururam, bir iş görürəm. Hər nə həyatında var Allah və Peyğəmbərdən önə keçmə. Şəbaniyə münacatında oxuyuruq. Əl-mütəqəddimu ləhum marik. Peyğəmbərdən və əhl-i beytdən qabağa keçənlər qərq oldular. Onlardan uzaqda düşən qərq oldu. Və lazımu ləhum larik. Onlarla bir yerdə olanlar, onlar hədəfə çatdılar. Bu dinə əlavə lazım deyil. O qədər dəqiq din gətirib. Sən
Tesbihat buyurup, Hanım Zehra tesbihat. 34 Allahu Ekber, 33 Elhamdülillah, 33 Subhanallah. Dakik. Dakik. Ha? 35 senin lazım diyor. 34 deyip 34'tü. Bunun kodu var. Bunun ondan sonra sırrı var. Onu sen bilmirsen Allah ve Resulü bilir. Mesela bir tane nömrenin ahırında 218 olur, 47'ini 48 yıksın, başkasına düşeceksin. Cereh yedi yıkasın. Düz değil. Bak Allah'ın ve Peygamber'in emirlerinden kabağa geçmek, geride kalmak insanı sehve aparır. Bir kelime insan hayatında benim Allah'ım ne buyurup, Peygamber'im ne emirleyip, bu dine elave lazım değil. Allah, Peygamber ve imamım ne buyurdu, odur. Allah bizi Allah'ına, Peygamber'ine, imamına, itaatkar bendelerden karar versin. Allah bu günü bizlere başta imam-ı zamanımız olmakla ve ehl-i beyt severlere, dünya müslümanlarına mübarek eylesin inşallah. Allah imam-ı zaman ağanın zuhurun bu günün hürmetine tecil eylesin. Peygamber ümmetin imam-ı zaman bayrağının altında birleştirsin inşallah. Allah'a and veririm azameti kudretine. Allah dünyada tezliyle peygamberimizin ziyaretin ve ahirette de şefaatinden elimizi üzmesin inşallah. Her mümin müminenin çetinliğin peygamberin hürmetine asan eylesin. Mümin müminenin ve sizlerin, onların timsalında sizlerin kalplerinde ne hacetleri var, hacetlerin reva, dertleri ne deva eylesin. Bismillahirrahmanirrahim. İnna a'taynakal kevser fasalli li rabbika wanhar inna shaniyaka huvel abtar. Sadakallahu alazim.